Ne desen ne mantı? Yaxşı, sən ne desən? Göydə göy uşağı, yerdə qız uşağı. Ha, tamam. Merhaba, kimi tutublar, ad çəkmə. Kimi gedib? Sən polisdə işləyirsən, deyirsən gedib çıxarda bilmədim. Getdim çıxara bilmədim da, aman gücüm çatmadı. Çıxartmaq istedim. Çünki Ləman o vaxtları çox kömək eləmişdi mənə. Allah Həqiqətən. eybi gör versin. Hə. Mən heç kəsin pis gününə sevinmirəm. Vallahi Mən yox, Ləman mənə çox kömək. hər kimdə öz ölkəmin millətidir. Mən heç vaxt heç kəsin pis gününə sevinmirəm. Ləman mənə görə 2 dənə səhifəsi getdi. Kartın kodunu yazanda. Yəni həqiqətən mənə çox. Ən azından evladı var. Çıxarda bilmədim Ləman. Allahım dostum. Görməz at deyil ki, gelib çıxardasan Ləman, dəlixanadır. Onu mən necə eləyim orada? Əlixana? Ki çıksınlar hamısı. Dedim ala bunların hamısını bas çıxart da çölə. Biraz Dəlixana? sporlaşdım gördüm yox e. Dəlixana? Ha Ləman Allah'ım dostum. Dəlixana niyə? Valla bilmirəm qohumları salıb Ləman yazdı. Öz qohumları idi. Çağır. Haşhaşa da dedim ki haşhaş gəl Doğru, padi. düz söhbət, dəfi yoxsa ciddi söz Valla soruşum, düz Ləman ben deyir. getmiştim. Allah haqqı dünənləri uzanmıştım onun böyründə skamyka vardı Kömək canlatmıştım. eləmək Valla. olmaz, kömək eləyib çıxartmaq olmaz. Yok Ləman adam yoktu da yani benim ora gücüm çatmır. Bölme diyor ki Yox, gücün sizde çatmaq orada üçün nə eləmək lazımdır? Göt baş danışma da, deyirəm kömək eləmək olmur. yok da olmur da Ləman. Olsaydı ben adam olmalı da Ləman adam. Harda olur ki, harda? Nesmin arasıydı. Ata kişi bakırdı oraya. Polis de Mənə olsa baxın, ora çıkardı. basıb. Dəli diye basıblar ora, yoxsa necə? Hada. Psixoloji dispanser. Müalicə alır, müvəqqətidir. Hada yani 3 aylık. Yəqin yaxşı gələcək de, müalicə alır. Əslində, mən elə bilim tutublar, hə, bilirəm. Yo yo tutmuyor bu Leman 3 aylıktı oradaydı. Dedi saat 7'den sonra görüş var Leman. Allah'ın dostum. 7'den sonra 5'ten 7'ye kimidir. Ha, o da deyir çok bırakırlar çok bırakmırlar. Dedim Allah bura nerede ki bırakmıyor. Dəli deməzdim, dəli deməzdim, ama həqiqətən biraz əsəbləri yerində deyil. O özü də bilmir neynir. Məncə, müalicə alırsa yaxşı olar. Uşağına görə ən azından. Əsəbləri yerində deyil. Yenə də mən heç kimin o gündə sevinmirəm. Allah uşağına görə kömək olsun. Ha, vallahi arzu çok sağ ol. Kur'an hakkı hakikaten ya. Valla daşım ağırdı, adını çəkmirəm. Sonra çıxıb deyəcək, məndən danışırdı. Mənə bilmirsiniz. Yok, dava da olsa koymaram. Eleman araştırarım. Prostu yani bölme diyor ki çıkartar. Orada benim cüzüm takmadı Eleman. Haşhaş değil seher çıkartacağım. İnşallah.